da ənəvi beynəlxalq turnirə start verilib. 8 ölkədən 50-dən çox yeniyetməni iştirak etdiyi turnirin qalibi iyunda Paris'te baş tutacaq beynəlxalq yarışda iştirak etmə imkanı qazanacaq. 14-cü dəfə təşkil olunan turnirə aprelin 16-sında yekun vurulacaq. 14-cü детский международный шахматный турнир. Turnir ardıcıl 14-cü dəfə təşkil olunur. Bu yarışın keçirilməsində Azərbaycan Şahmat Federasiyası və Fransa səfirliyi yaxından kömək göstərib. Əsas məqsəd şahmat olan marağı artırmaqdır. Payızda Bakıda şahmat olimpiadası keçiriləcək. Bu yarışla biz olimpiadaya dəstək olmaq istədik. 5 yaşından şahmata gedirəm. Birinci dəfədir ki, burada iştirak edirəm. Mən istəyirəm ki, dərəcəni alım və birinci yerə çıxım. Və sonda sponsorumuzdan növbəti xəbər. Nurgül Motors'dan bahar kampaniyası devam edir. Kampaniya müddətində 2015-ci il bütün Nissan modellerini 15% edək indirimlə əldə edə bilərsiniz. Həmçinin 20% ilkin ödəniş etməklə manat olan leasinglə və ya sərfəli kredit şərtləri ilə avtomobil sahibi